Salam, hörmətli Tramedikid izləyiciləri, biz hal-hazırda müsahibimiz Hüseynov Nurəddin ilə birlikdəyik. O bizim redaksiyamıza şikayət yazmışdı və biz onu aydınlaşdırmağa gəldik. Bir də özünüzü təqdim edin. Hüseynov Nurəddin Murtuzoğlu. Şikayətim nədir? Qarabağ qısanlarla. Qarabağda döyüşdüyüm haqqda sizə məlumat verəm. 92-ci ilin may ayında mən könüllü rəhmətli mehmanın adına daşıyan hərbi batalyonda olmuşam. Həmən batalyon yerləşirdi. Dəmiyov Azqalının arxa səsində, köhnə Rus ordusunun hərbi hissəsində. Yani Şerbaxın hərbi hissəsində yaşadı. Mən o vaxtı işləyirdim, deməli, TK4 lokomotivasında tutulaş işləyirdim. Bütün bu qonun qonşuda çox şeylər oldu, yəni Qarabağda görüşən şaflar gəldi rəhmətə. Mən də dözməyib getdim, bəli, Qarabağda könüllükdə. Gəldim, Kərpəz Hərbi Komissarlığından oradan tutulaş baxım, gətdim, işimi verdim. 92 may ayında mən getdim Qarabağa döyüşə. Bəli, baxdım. Deməli, döyüş vaxtında biz yəni bütün bölgələrdə olurduq. Mənim komandirim o vaxtı Bahadur idi. Sonra onu dəyişdirib 90 ayda qoydular. Mən Qarabağda olan bütün döyüş bölgələrində olmuş. Ağdamdan tutmuş, əskərəm var o bir tərəfə kimi. Deməli, orada böyük-böyük hadisələr baş verir. Yəni, elə vaxt olur komandirlərimiz orada olmurdu. Deməli, böyük batalyon qarar komandirsiz. Mən bu halda gəldim gəncə, bir günlə gəldim, deməli, vurdum Telegram var, Sürət Hüseynova, Rəsul Quliyevə, Ministr Əbaron Məmmətov, Məmmədova. Ki orada öz başarılıq başarılıq gedir. Heç bir komandir olmadan böyük batalyon qırılır. Və onlardan haqqı, düzdür, haqqı kürə, nə söylətdən, Rəsuldan mələkə vaxt gəlmədən, ancaq Ministr Əbaron Məmmətov. Xeyr. Nətər burada tutsat öz başarılıq başarılıq gedir, varırlar gündən günə. Sağ da varlarını, çatıqlar qırılır. Bax gələn ki, əsas şikayətim odur ki, mən 94-dün Mart ayında bizi 181 hərbi hissənin komandiri yığdı. Dedi, 35 yaşından yuxarı olan döyüşçülər könüllü döyüşçülər qayıda bilər öz evlərinə, eşiklərinə. Döyüş haqqında olan arayışı və hərbi biletli biz vayankamatdan gəlib ala bilərsiniz. Bəli, biz saxsalmaq qarşıdır elimizə aləmdə. Mən gəldim iş yerə, mənə iş yerə qəbul etmədilər ki, sənin döyüşdüyü haqda heç bir arayış yox. Mən gəldim Kəpəz komissarlığına və bu məlumatı verdim ora ki, belə-belə, mənə işə qəbul etmirlər. Niyə dedim belə-belə, nə hərbi biletli, oradan 181 əlif canidir hərbi sənin komandir ki, gedirsiniz elə. Evdə sizə bir həftə sizin hərbi biletiniz və döyüş haqqında olduğunuz sifətə verildi. Məlum, mənə heç bir sifətə yollanmadı. Qazdanı mən iki dəyə vurmuşam Telegrama, komandir batalını əsrdəq ölkənə. Heç bir cavab gəlmədi, nə də mən işə qəbul etmədilər. Müharibədə olduğum müddətdə də əmək həqqimi ala bilməmişəm. Hamısının basit deyil burada. Bəli, əziz planetli izləyiciləri, sizin də dinlədiyiniz kimi bizim müsahibimiz vətənimiz uğrunda, ana bacılarımız uğrunda orada döyüşsə də, bu işdə bizim dövlətimizin ona hədiyyəsi deyil ki, nə hədiyyət var ortada, nə də ki, bir şey və müsahibimiz hal-hazırda da müharibədən qarşı dövrdən bəri işlə təmin olunacaqdır və işlə təmin etməkdilər bunu. Buna görə müvafiq orqanlara, hətta prezidentlə məsul yazılsa da özgür tədbir görülməmişdir. Bu isə bizim dövlətimizin, bizim vətəndaşımıza olan vadiyyətliyi, qarşı tərəfində mövqeyini dinləməyə hər zaman hazırlıq, xüsus olaraq qönətləyici, xüsusuz müxtəri vəzirlərini oldu.